Ondan sonra gəlir qiymətləndirmənin meyarları və normativləri. Qiymətləndirmənin meyarları nədir? Yəni, fənnin tələbinə uyğun olmalıdır. Hər bir fənnin özünə uyğun, yəni qiymətləndirməsi olmalıdır. Qiymətləndirmənin standartına uyğun meyarlar olmalıdır. Yəni, uşağın davranışına görə, məsələn, misalı həll elədiyinə görə, məsələn, elədiyinə görə, tarixi hadisələri bildirə görə bunlar meyarlardır. Yəni, etaplardır. Gözlənilən nəticəyə uyğun meyarlar. Yəni, uşaqlar elə ola bilər ki, yəni, riski, yəni, dərsdə cavab verə bilərlər. Dərsdə belə deyim də, yəni, onsa dərsdə cavab verirlər. Yəni, sənin, məsələn, dərsi izah eləyən vaxtda həmən on dərsə cavab verirlər. Yəni, heç evdə oxumamış. Onu nəzərdə tutur. Şagird fəaliyyətinə uyğun meyarlar var. Meyarlar tələblərinə uyğun normativlər var. Yəni, meyarlar nədir? Sənin göstəricilərin. Yəni, uşaqların hansı hər dərsi, hər fənin özünün göstəricisi var. Məsələn, riyaziyyatda vurma cədvəlini yaxşı bilir, bölməni yaxşı bilir, kök altını yaxşı bilir. Bunlar meyarlardır. Sonra qədər qiymətləndirmənin mahiyyəti və xarakteri. Qiymətləndirmənin mahiyyəti odur ki, perspektivlik olmalıdır. Proqnostik olmalıdır. Yəni, əvvəlcədən müəllim yəni, bilə bilər, yəni uşağı necə qiymətləndirməni idarə edici olmalıdır, inkişaf etdirici olmalıdır, səfərbər edici, obyektiv olmalıdır. Perspektivlik nədir? Yəni, sən uşağa illik qiymət verəndə riski vermirsən, uşağın qabiliyyətinə uyğun verirsən, heç olmasa, məsələn, 400-sə onun tərbiyəsinə uyğun 5 eləyə bilərsən. Proqnostik odur ki, o da proqnoz qoya bilirsən uşağa. İdarə edici, yəni uşaqları qiymətlə idarə eləmək mümkündür. Yəni, sən belə yaxşı o daha yaxşı qiymət alsın, yəni belə. İnkişaf etdirici, çünki uşaqları qiymətləndirmədə inkişaf etdirmək mümkündür. Səfərbər edici, yəni onların fikirlərinə daha aydın, daha hər tərəfli. Hər sahəyə yönləndir. Hər sahə deyəndə, yəni, dərsin hər sahəsinə yönləndirə bilərsən. Məsələn, çalışmanı elə, kitabda bu hissəni oxu, bunu elə, bunu elə. Yəni, yönləndirib əlavə bir şeyini. Məsələn, görsən ki, o dərs söyləməkdən çox yazmağı çox sevir. Onu yazı yazdıraraq, həmən dərsi görsən öyrənə bilmir, yazdıraraq onu öyrədirsən və o üzrə qiymətləndirsin və obyektiv qiymətləndirməsən. Yəni, öz şəxsi fikrinə görə yox. Uşaq görsən, yaxşı oxuyur. Yaxşı da qiymət yazmasın. Yoxsa yaxşı oxu, deyirsən, yox, mən o mamasından qırğındayım, ona görə pis qiymət yazacağım, olmaz. Yəni, deməli, mahiyyəti xarakteri nə oldu? Perspektivli, proqnostik, idarə edici, inkişaf edici, səfərbər edici, obyektivli. Bunları bittə-bittə bir-bir deyirəm ki, çünki testlərə düşür ona görə. Yəni, nə deyirəm, bunları diqqətlə bir də dönə-dönə qulasın. Qiymətləndirmənin rolu vəzifələri nədir? Qiymətləndirmənin rolu odur ki, şagirdləri daha da stimullaşdırsın, onlar məqsədlərinə nail olmaq üçün əlindən gələn daha artırın eləməsən, daha çox məlumat verməsən, onları daha çox inkişaf elətdirməsən, maliyyətlərinə uyğun yekun qiyməti düzgün obyektiv qoymasan, irəliləyişi təmin etməsən, əks əlaqəni formalaşdırmasan və qiymətləndirmənin obyekti və məqsədi nədir? Qiymətləndirmənin obyekti və məqsədi odur ki, təlim nəticələrinə uyğun qiymətləndirmə, yəni sonda əldə olunacaq nəticəni əvvəlcədən müəyyən etsin və ona uyğun qiymət olmalıdır. İş izləməlidir, qərarlar düzgün qəbul olmalı, tələbatları öyrənməlidir, fasiləsi stimullaşdırılmalıdır, kurikulum üzrə qiymətləndirmə aparmalısan. Buna kurikulumun obyekti məqsədidirlər. Yəni, hamısı, belə deyim də, söz yığını da buradakılar, kurikulumun obyekti məqsədi nə oldu? Yəni, şagirdin tələbatını sən öyrənməlisən, ona uyğun irəliləyişini izləməlisən, stimullaşdırılmalısan bunlar. Bəs qiymətləndirmə yönəlməlidir nəyə? Qiymətləndirmə mütləq ilkin səviyyəni müəyyənləşdirməlidir. İlkin səviyyə nədir? Yəni, mən kör-körənə uşağı qiymətləndirməməliyəm. Onun səviyyəsinə uyğun qiymətləndirməliyəm. İlkin səviyyə nədir? Yəni, istərsəm, sən onu sual cavab edəndə ilkin səviyyə bazasında nə olub-olmadığını sən tuta bilirsən, məsələn, diaqnostikdə. İnkişafın davamlığı. Çünki qiymət qozucu istərsəm, onun inkişafı inkişaf edir və o da davamlı formada formalaşır. Yəni, davamlı olaraq inkişaf edir. Və əldə edən nailiyyətlərinin müəyyən olunmasına, bəli, sən qiymətləndirirsə onun nailiyyətini nəyi necə əldə etdiyini formalaşdıra bilirsən. Və şagird nailiyyətlərinin qiymətləndirməsinin əsas xüsusiyyəti nədir? Nailiyyətlərini niyə qiymətləndirir və bunun xüsusiyyətləri nədir? Xüsusiyyətləri odur ki, biz onları artıq şagirdləri hansı istiqamətdə dərsi necə mənimsəyə bilərsə, onların hədəfləri təyin edə bilək. Hədəflərin təyin edilməsi ipucumuzdur. Bundan başqa standartların mənimsənməsi üçün müvafiq şərait yaradılmalıdır. Yəni, mən elə eləməliyəm ki, hər dərs keçəndə, o standartları uyğun keçəndə, elə eləməliyəm ki, uşaqlar onu mənimsəsinlər və mən də onlara uyğun onlara qiymət qoyum. Və şagird nailiyyətinin diqqət mərkəzində olmalıdır. Nə?
Yəni yəni uşaqların hər bir uşağın nailiyyəti də mütləq diqqət mərkəzində olmalıdır. Çünki uşaqların qiymətləndirilməsi davamlı olmalıdır, dinamik olmalıdır ki, sən də ondan, yəni belə deyim, uşağın nəticəsini əldə edə biləsən. Və rəsmi olmayan prosesdir bu. Rəsmi olmayan nədir? Yəni mütləq sən həmin dəqiqə qeyd eləmsən qıraqda, jurnalda qeyd eləmsən bunu. Yəni özün üçün qeyd etsən, müşahidə aparsan, vaxt ev tapşırıqları versən, onun əlavə testlər versən, onu yoxlayırsan ki, görün bu hansı səviyyədədir. Deməli, qiymətləndirmənin əsas xüsusiyyətləri nə oldu? Hədəflərin təyin edilməsi, standartların mənimsənilməsi üçün müvafiq şərait yaradılması və hər bir şagirdin nailiyyətin diqqət mərkəzində olması və mütləq davamlı, dinamik və rəsmi olmayan proses olduğunu da, yəni yadımızdan çıxartmayaq. Çünki rəsmi çox yerdə yazır rəsmi proses, xeyir. Yəni bu qiymətləndirməni mütləq deyil ki, mən mütləq rəsmi sənəddə qeyd eləyim. Bunları yaddan çıxartmayın. Bir də burada nədir? Nə deyir? Şagird nailiyyətlərinin qiymətləndirilməsi hansı məqsədlərə xidmət edir? Uşaqların nailiyyətlərinin, yəni irəliləmə geriləmələrinin izlənməsi, onların qərarlarının, yəni da doğrusu onların yox, yəni uşaqların təlim nəticəsində əldə etdiyi biliklərin və o həmin qərarların qəbulu, sonra onların qiymətləndirilməsi və kurikulum üzrə qiymətləndirilməsi. Düzdür, bu elə də ardıcılıq önəmli daşımır, amma testlərə düşə bilər. Yəni ardıcılıq da sala bilərlər. Yəni bu elə, yəni testə düşən, yəni rastıma çıxmayıb bu sual. Yəni yaddan çıxartmayın. Əsas mən sizə ipucu olanları dediyim, inşallah gələn dərs bu diaqnostikadan, o birindən dərsi sizə izah eləyəcəm. Uğurlar. Ondan sonra gəlin.